Riyaziyyat Herkes Üçün kanalında sizi salamlayıram. Biz bu günləri bir neçə ispat göstərəcəyik. Bu ispatlar bizim nəyimizə lazımdır? Bu, birinci və ikinci qruplara situasiya yığışdırılıb deyənə ispat lazım olacaq. Çox güman ki, bu ispat 9-lara da sala bilərlər. Ki, 9-cu sinifdə ispat et hansı bir anlayışı, bunun doğru olduğunu göstər. Və növbəti illərə də salacaqlar. Buna görə biz ispatları bilməliyik. İndi biz bir neçə ispat göstərəcəyik. Əgər görürsünüzsə ki, başa düşürsünüz, siz bu ispatları anlayırsınız, onda kommentlərdə qeyd edin ki, bəli, davamı gəlsin. Yox, görürsünüz, çətindir, deyirsiniz ki, eybi yox, mən bir sual yazmayacağım, heç davam da gəlməsin. Ehtiyac deyil. İndi isə başlayalım. Gəlin birinci, üç bucağın daxili bucaqlarının cəmi 180 dərəcədir. Sual, ispat edin. Bunu biz rahatlıkla ispat edəcəyik. Deyək ki, bizə ABC üç bucağı verilir. ABC üç bucağı. A təpəsindəki bucaq alfa, C təpəsindəki bucaq gamma, B təpəsindəki bucaq beta olsun. Aha. Necə ispat etməli? B təpəsindən sözlə yazılmalıdır bunlar. Sadəcə biz tez olsun deyərək sözləri de, şifahi deyirik. B təpəsindən AC-yə paralel xətt çəkilir. Deyək ki, bir LK xətti çəkilir. Və KBC bucağı ilə BCA bucağı. Yəni, bax, bu bucaqla bu bucaq. Daxili çarpaz bucaqlardır. Sözlə yazılmalıdır. Daxili çarpaz bucaqlardır. Bu səbəbdən də bura qanmadısa, bura da qanmadı. Ardınca, eyni ilə LBA bucağı ilə BAC bucağı daxili çarpaz bucaqlardır. Qeyd olunmalıdır daxili çarpaz. Bura da alfadır. Bu üçü birliklə nə əmələ gətirir? Açıq bucaq. Açıq bucaq əmələ gətirirsə, biz bilirik açıq bucaq 180 dərəcədir. Beləliklə ispat etdik ki, həqiqətən də üç bucağın daxili bucaqları cəmi 180 dərəcədir. Növbəti bir fakt. 30 dərəcəli bucaq qarşısında duran katet hipotenuzun yarısına bərabər. İspat edin ki, bu belədir. Deyək, bizdə düz bucaqlı üç bucaq var. Deyək ki, bura 30 dərəcədir. Və ispat etməliyik ki, qarşısındakı tərəf həqiqətən də hipotenuzun yarısıdır. Deyək, bu üç bucaq bizdə ACB üç bucaqdır. ACB üç bucağına kongruent olan ACD üç bucağını çəkək. Yəni, elə bir üç bucaq çəkirik ki, həmin üç bucaq da deyək ki, ACD ABC-yə kongruent. Onu sözlə qeyd elədiniz. Kongruent. Çox gözəl. Onda bura 60-dırsa. Burada 60-dır. Deməli, ACB-yə kongruent, ACD. Bura 60-dır, burada 60-dır. Eynidir. Burası 30-dur, bunda da 30-dur. Onda alındı ki, ADB 3 bucağı, bərabər tərəfi 3 bucağıdır. Haradan alındı? Bura 60, bura 60, bura 60. Ardınca, 3-ü də 60-dırsa, bu bərabər tərəflidir. Bərabər tərəfi 3 bucağıda, təpədən çəkilən hündürlük, median və təmbülən üst-üstə düşür. Bu xət mediandır. Yəni, tərəfi A-nın A-ya bölüb. Yəni, B-də 2A-dır. Bu axı, bərabər tərəfli idi. Deməli, burada 2A-dır, burada 2A-dır. Beləliklə, ispat etdik ki, 30 dərəcəli bucaq qarşısındakı katet hipotenuzun yarısına bərabərdir. Hələlik ki, bu qədər. Əgər ispatların davamını gəlmək istəyirsinizsə, deyirsiniz ki, davamı da gəlsin. Kommentlərdə qeyd edin. Sizə uğurlar sizə.